Avropa Beynəlxalq Hospitalın gastroenterologiya şöbəsindəyik. Kolonoskopiya eləyirik. 40 yaşında xanım xəstəmiz abdominal ağrı şikayətləri ilə tərəfimizə başvurdu. Və pasiyentlər UZI və analizlərdə normal idi. Ultrasəs müayinəsi və ağrı ilə bağlı olaraq bəzi analizlər götürdük, normal çıxmışdı. Onun üçün sağ qalça çuxurunda da ağrılar olunca bir Kron xəstəliyi ola bilər deyə şübhəsindən Nədisdə Melena'nın selyin olması, ağrıların təkrarlaması tez-tez Kron xəstəliyi ilə şübhəmiz yarandı və kolonoskopiya elədik. Kolonoskopiyada incə bağırsaqda ciddi xoraların olduğunu görürük. Görünüş olarak da Kron xəstəliyidir və biopsiya alacağıq indi histolojik olaraq dəyərləndiriləcək. Kron xəstəliyi bir autoimmun bağırsaq xəstəliyidir. Dildən, ağız boşluğundan başlamış, qida borusu, mədə, 12 barmaq bağırsaq, incə bağırsağın aşağı hissələri və ən əsas da %80-85 yoğun bağırsağından əlavə incə bağırsağı tutan bir xəstəlikdir. Və yoğun bağırsağı da tuta bilər, mədiyi də tuta bilər belə xoralar. Və bu pasiyentlərimiz uzun müddətli immunsuppressiv müalicə və xora əleyhinə olan müalicələrdən istifadə edəcəklər. Biopsiya alacaq, biopsiya nəticəsinə görə də protokol üzrə Kron müalicəsi təyin edəcəyik pasiyentimizə və 3 ay sonra xoranın vəziyyətini təkrar dəyərləndirəcəyik. Remisiya girib girməməsini həm klinik olaraq, həm kolonoskopik olaraq remisiya girməsini 3 ayda gözləyirik. Bağlayaq.